Ailəsində problem olan, həyat yoldaşı ilə münasibətində anlaşılmazlıqlar yaşayan, virtual məkanda vaxtını öldürən kifayət qədər evli qadın var. Bəziləri bildirir ki, biz əş cinslə iş barəsində həmsöhbət oluruq. Əksəriyyət isə yoldaşım mənə xəyanət edir, mən də onu bu cür cəzalandırıram deyib özlərinə haqq qazandırırlar. Bu ailələrin dağılmasına səbəb ola bilər. 100% yox ha, 100%, 150% səbəb ola bilər ki, ailələrin dağılmasına. Azərbaycan qadınına belə bir şey əlbəttə pisdir. Yaraşmır, prosta yaraşmır. Çox ailələr elə o ona görə də ağlır Azərbaycanda. Çox çirkindir təbii o tür şeylə. İnsan nə üçün yaşayır? Şərəfi, namusu üçün yaşayır. Təbii elə Facebookda falan elə danışanlar bəncə bizim örf adətlərimizə yakışmayan bir şeydir. Deyirəm ki, ailəli qadınların başqa kişilərlə danışması qeyri-mümkündür, ola bilməz. Biz ara Azərbaycan millətiyik, bizim namusumuz var, qeyrətimiz var. Biz evlənəndə and içirik. Aman eləyirik ki, xain olmayacaq. Bəs kişilik kadın, kişidir o, bağışla məni. O da kişidir, yanındakı da kişidir. Niyə gedirsən ora bura? Ailəni körürsən. Psixologlar düşünür ki, insanların xarakterləri müxtəlifdir və hər kəsin sosial şəbəkələrə münasibəti bir mənalı deyil. Kişilərlə yazışan qadınların hamısını da qınamaq olmaz. Çünki baxır qadınlar əş cinslə hansı mövzuda həmsöhbət olurlar. Evli qadınların Facebookda sırf zaman keçirmək istifadə etmək ama onların ailelerine zede getirecek, aile münasebetlerine zede verecek problem hatta bir müeyyen hadiselerin yaşanma riski veya olma riski işe yönelime göre bu problemlerin ortaya koyduğu korku sindromu münasebeti ahali tarafından yanaşmasıdır ki bir nüans karşılıklı. Ama mesela onun başka bir tarafı. Belki bugün Azerbaycan'da evli yeteri kadar etmedi ama işiyle alakalı Facebook'tan da net Facebook'un da kadar şarkıların istifade edildiği işinden mevrem verdikler, ürenlikler, aparat, gören ve uğur kazanan yeteri kadar evli ve iş güzel hanımlarla iş gibi onlara tutmak. Ama direkt bir yeter hanımdır. Elə bir işi də yoxdur. Sadəcə Facebook-da zaman keçirmək üçün daxil olur. Və zaman keçirmək üçün daxil olduğu zaman o təbii ki, boşluqdan məqsəd olmadığına görə ümumi abu-havaya uyur. Sonda onu da qeyd edək ki, sosial şəbəkələr çoxları üçün artıq əvəz edilməz olub. Ancaq bu kimi hallara uyub ailə dağıtmaq da Azərbaycan xanımlarına yaraşmaz. Aytən Yaşar, Yusif Elmanoğlu, Vizyon TV.